Bugün Prezident İlham Əliyev Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sifarişi ilə Bakı Gəmi Qayırma Zavodunda inşa olunan ilk neft tankerinin istismara verilməsi və Azərbaycan adlı bərə gəminin suya salınması mərasimində iştirak edib. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Vəliyev dövlət başçısına məlumat verdi ki, özünə məxsusluğu ilə seçilən Laçın adlı ilk neft tankeri Odessa Dəniz Mühəndisliyi Bürosunun layihəsi əsasında yerli mütəxəssislər tərəfindən inşa edilib. Böyük ehtiyac var, özə sıfırdan altdadır olsun. Bir dənə göstərir ki, nə qədər düzgün qərar qəbul eləmişik. Yəni, qarma zavodun tutulması, oradan da böyük hadisədir. İndi bizə lazım olan bütün gəmilər Azərbaycanda istifadə olunur. Tarixdə ilk dəfə həm tanker, həm də ki, gəmi bərə tikilib. Layihə, Volqodon Maks layihəsidir. Volqodon çayından keçmə imkanı olan və maksimum keçmə layihə. Başqa orada 5 ton, 5-4 tonluqlar. Bu kanaldan ölçülərinə bir həm keçmə, həm də maksimum keçmə qazanır. Volqodondan adətən daha 2 gəmilə keçir. Bu da keçə bilir. Bu keçir və 5600 çox yaxşı. Bu tankerlərdən bizdə neçəsi inşa edilir? Ümumiyyətlə bizdə 20 tankeri var. Hal-hazırda 4 ədədi siz dəstəyinizdən sipariş olunur və bu 4-ünü inşa edilir. Zavodla işləyir, iş yerlərinə təmin olunur. İndi zavodu da sifarişlərlə bir özümüz təmin edirik. Və bu gəmilərin tikintisinin maliyyə yükünün əsas hissəsini Xəzər Gəmiçiliyi üzərinə götürüb. Elədir mi? Bəli, 30% dövlət. 30% dövlət, 70% gəmiçilik. Yəni onu göstərir ki, gəmiçilik indi gəlirlə işləyir və gəliri də yenə də Azərbaycana qoyur. Əldə edilmiş gəlir kənara getmir. Azərbaycanda inşa edilən tankerlər, bərələr, yenə də pul qalır ölkəmizdə. Vaxt var idi ki, Xəzər Gəmiçiliyi dövlətdən dotasiya alırdı. Vergi şəklində cəmi 1 milyon manat ödəyir. Elə vaxt var idi. Amma sonra ciddi tədbirlər görüldü. O cümlədən kadr islahatları aparıldı. İndi Azərbaycan Xəzər Gəmiçiliyi özəl bir standartlara çatıbdır və beynəlxalq şirkət kimi fəaliyyət göstərir. Laçın tankeri nəinki Xəzərdə neft və neft məhsullarının daşınmasına, həmçinin Volqodon və Volqa-Balt kanalları vasitəsilə Xəzərdən kənar hövzələrə də maye yüklərinin daşınmasını təmin edəcək. Yeni nəsil tankerin inşası Azərbaycanın iqtisadi və sənaye potensialının gücləndirilməsində mühüm rol oynayan Bakı Gəmi Qayırma Zavodunun növbəti uğurudur. Azərbaycan özü zavodu sifarişlərlə təmin edəcək. Ancaq çalışın ki, qonşu ölkələrə də bu xidmətləri göstərə bilər ki, daha çox pul qazanır. Sonra Prezident İlham Əliyev Bakı Gəmi Qayırma Zavodunda inşa olunan ilk sərnişin avtomobil və dəmir yolu vaqonları daşıyan Ropax tipli Azərbaycan adlı bərə gəmisinin suya salınması mərasimində iştirak etdi. Bərə gəminin gövdə hissəsinin inşası 100% başa çatıb. Qalan tikinti və quraşdırma işləri Gəmi Qayırma Zavodunun yanalma körpüsündə davam etdiriləcək. Unikal dizayna malik Ropax tipli gəmi bərə yüksək texniki göstəricilərinə görə fərqlənir. Hazırda Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Xəzər Dənizində yeganə bərə operatorudur. Qurumun bərələri Transxəzər Beynəlxalq Nəqliyyat Marşrutu üzrə yükdaşma zəncirinin mühüm həlqəsi olmaqla Xəzərin şərq və qərb sahilindəki dəmir yollarını dəniz üzərində birləşdirir. Azərbaycan üzərindən tranzit yüklərin daşınmasına, ölkənin əlverişli coğrafi mövqe və tranzit potensialının reallaşdırılmasına xidmət edir. Prezident İlham Əliyev Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi və onun alyans partneri olan Caspian Marine Service tərəfindən alınan 5 ədəd platforma təchizat gəmisinin də istifadəyə verilməsi mərasimində iştirak etdi. Xocalı, Quba, Murovdağ, Savalan və Şahdağ adlarını daşıyan müasir platforma təchizat gəmiləri İtaliyanın bu sahədə aparıcı gəmi qayırma zavodunda inşa edilib. Əsas təyinatı neft-qaz platformalarının təchizatı olsa da, bu gəmilər seismik və tədqiqat işləri, sualtı əməliyyatlara dəstək, dəniz səthinin neft və neft məhsullarından təmizlənməsi kimi əməliyyatları da təmin edir. Şahda gəmisi istismara hazırdır. Məruzə etdi Kapitan Əkbərli. Salam. Son 20 ildə öz partnerlarımızla bu gəmidə onu gətirmişik.
Amma onların hamısı bunun biraz kiçik var. Bu geç gəmi kifayətdir də bizə əlavə edir. Bu günə kifayətdir. Adətən bu tip gəmilər öncədən kontraktla gətirilir, uzun kontraktlara. Sadəcə biz gələcək tələbatı nəzərə alaraq və o yaranmış vəziyyəti gətirdik evet, və bu gün alınan gəmilərin hamısı kontraktda var. Aygün Tapdıq qızı, ATV Xəbər.